Suriyada hərbi əməliyyatlara son verilməsi tələbi ilə Moskvada keçirilən mitingdə ən çox diqqət çəkən məqamsa aksiya iştirakçılarına Suriya kəlməsinin işlədilməsinin qadağan edilməsi olub. Daha ətraflı Moskva büromuzdan Akşin Sabiroğlunun reportajı. Solidarnost hərəkatının təşkilatçılığı ilə Moskvanın Suvorovski meydanında baş tutan anti-müharibə mitingində 500-ə yaxın insan iştirak edirdi. Aksiyanın Moskva meriyasının rəsmi icazəsi ilə keçirilməsinə baxmayaraq, son anda polisin nümayişçilərdən Suriya yazılı plakatların yığışdırmalarını və Suriya kəlməsini işlətməmələrini tələb etməsi gərginliyə səbəb oldu. Polisin xəbərdarlıqlarına baxmayaraq, Suriya 2-ci Əfqanistan yazılı plakatlar açan nümayişçilər çıxışlarında da Suriya sözünü işlətməkdən çəkinmədilər. Putin hökumətini Ukrayna savaşındakı uğursuzluğu örtbasdır etmək və xalqın diqqətini ölkə daxili problemlərdən yayındırmaq məqsədi ilə Suriyada yeni savaşa başlamaqda günahlandıran aksiya iştirakçıları rəsmi Kremlin mübarizəsinin IŞİD-ə qarşı başladıldığı bəyanatlarının isə uydurma olduğunu dedilər. Müharibə diktator arasında həmrəylik məqsədi daşıyır. Biz IŞİD-lə savaşmırıq. Hər 50 bombardımandan sadəcə bir-iki dənəsi IŞİD-i, digərləri isə Suriya müxalifətini hədəf alır. Müxalifəti məhv etdikdən sonra dünyaya bunu deyəcəklər ki, baxın, Suriyada sadəcə iki qüvvə qalıb, IŞİD və Bəşər Əsəd. Hansını dəstəkləyirsiniz? Suriyada günahsız insanlara qarşı soyqırım işlənir. Bəşər Əsədin öz xalqını qırması azmış kimi bizimkilər də bu soyqırım cinayətinə qoşuldu. Üstəlik də bu cinayət bizim pulumuzla işlənir. Hesab edirəm ki, mənim ordum, mənim vətənimi və məni qorumalıdır. Çürümüş bir rejimi qorumaq üçün başqa ölkədə vuruşmamalıdır. Mitingdə nümayişçilərdən ikisi Putin qatildir yazdı plakat açdığı üçün polis tərəfindən saxlanıldı.